bir il 8 aydaki yataq xəstəsidir, iflicidir. Sağ tərəfi demək olar ki, işləmir. Anama 3 dəfə rədd cavabı gəldi. Bugün yenə axırıncı rədd cavabı gəldi ki, stasionar müalicə lazımdır, pensiyaya düşmür. Kanalımıza müraciət edən Nərgiz Osmanova deyir ki, artıq onun anası 2 ilə yaxındır ki, bədəninin sağ hissəsi iflic olub və danışa da bilmir. Şikayətçi deyir ki, heç bir yerdən gəlirləri yoxdur. Tək gəlir yerləri atasının pensiyası idi, onu da kəsiblər. Ailənin qonum-qonşu ərzaq yardım edərək dolandırır. Vətəndaş anasının pensiyasının təyin edilməsi ilə bağlı müraciət etsə də, imtina gəlib və əlavə müalicə gərəkli olduğu göstərilib sənəddə. Nərgiz xanıma isə Bakıda həkimlərin onun anasının müalicə ilə düzəlməyəcəyini deyiblər. Şikayətçi aidiyyatlı qurumlara müraciət edərək anasının əlilliyinin təyin edilməsini və müalicəyə köməklik edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Baxın, Osmanova Məkkə Şükür qızı. Bir il 8 aydaki yataq xəstəsidir, iflicidir. Sağ tərəfi demək olar ki, işləmir. Ya əli, baxın, əlin özüm açıram, öz əlimlə açıram, özü açılmır. Ayağı yenə işləmir, danışa bilmir, heç bir söz deyə bilmir. Belə çəkəndə də həyəcanlanır, çox pisdir vəziyyəti. Maddi cəhətdən vəziyyətimiz çox pisdir. Atamın pensiyasını kəsiblər, vermirlər. Bir dəfə komissiyaya getdi, gəldi, ikinci dəfə yenə komissiyaya getmək lazımdır. Maddi cəhətdən imkanımız çatmır deyə gedə bilmir. Anama 3 dəfə rədd cavabı gəldi. Bugün yenə axırıncı rədd cavabı gəldi ki, stasionar müalicə lazımdır, yəni pensiyaya düşmür. Amma heç bir həkim də anamı qəbul etmir. Heç bir həkim, Bakının ən güclü nevropatologlarına göstərmişik, heç kim qəbul etmir ki, bu insan müalicə olunmalıdır. Hamı deyir ki, yəni bu ömürlük yataq xəstəsidir. Amma heç kim bizə kömək eləmir. Bizə qonşular baxır. Ya anamın pensiyasını düzəldə bilirik, ya atamın pensiyasını verirlər. Heç nə də, heç nə. Ancaq qonşular bizə nə köməklik edirsə, qohum, əqraba bizə nə köməklik edirsə, onunla dolanırıq. Çox pis vəziyyətdə yaşayırıq. Xahiş edirik, bizə kömək eləyin. Nə tərsən, mama? Hə? Nə tərsən? Yaxşısan? Dinə yaxşıyam. De də, de. Dinə yaxşıyam. Deyə bilmirsən. Yaxşı, onda gəl bunu tut əlində. Gəl bunu tut. Tut. O əlində yox, o birisi əlində. Bunu bırax. Bunu da tut. Tuta bilmirsən. Hı? Hə, yaxşı. Yaxşı.